Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. İmişlidə ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə İmişli şəhərinin Heydər Əliyev prospektində Mercedes markalı avtomobillə VAZ-2106 markalı avtomobil toqquşub. Nəticədə VAZ-2106 markalı avtomobildə olan sərnişin şəhər sakini 1974-cü il təvəllüdlü Cəfərova Bənövşə Nəriman qızı xəstəxanada ölüb.